Salam hörmətli tamaşaçılar. Bugün Hollandiya-Türkiyə oyununun canlı yayınına başlayırıq. Bəli, studiyamızın qonağı Azərbaycanın keçmiş baş məşqçisi Şahin Diniyevdir. Hələlik komandalar oyuna hazırlaşır. Şahin müəllimlə bir iki sual verək. Görək oyun haqqında nə fikirləşir. Şahin müəllim, xoş gəlmiş. Sağ olun, sağ olun, çox sağ olun. Şahin müəllim, nə gözləyirsiniz? Heç mən adam var idi, onu gözləyirdim. Elə bu ATV qülləsinin yanından keçirdim, orada dayanmışdım. Soğuk idi, elə belə girdim ki, burada elə oturum sizin yanınızda. Hava nəsə biraz küləkli, yağışlıdır. Şahin müəllim, Hollandiya-Türkiyə, Hollandiya haqqında sual vermək istərdim sizə. Bildiyiniz kimi Hollandiya gözəl ölkədir, çox gözəl. Baxmayaraq ki, ərazisinə görə Azərbaycandan iki dəfə balacadır, amma çox gözəl ölkədir. Deyirlər, orada yolları şampunla yuyurlar. Mən məşqçi olan vaxtlar çox istədim ki, Hollandiya ilə bir oyunumuz düşsün, üzləşək. Amma qismət olmadı bu mənə. Gedib bir oraları gəzərdik, görərdik. Düzdür, bəzi ölkələrə getdik, Portuqaliya kimi, nə bilim mən. Çox ölkələrə getdik, amma Hollandiyaya qismət olmadı. Allah qismət eləyər, bəlkə bir də nə vaxtsa baş məşqçisi olaram. Nə bilim, bizim komandada Hollandiya ilə düşərdik, gedib gəzərdik oraları. Şahin müəllim, Hollandiya-Türkiyə haqqında soruşurdum, sual vermişdik sizə. Türkiyədə belə də qardaş ölkədir bizə. Yaxşı ölkədir, bizdən həmişə dostluq əlaqələri var. Şahin müəllim, bu Hollandiya-Türkiyə oyunu haqqında soruşurdum. Hollandiya-Türkiyə, nə bilim, valla, mən futboldan çoxdan uzaqlaşmışam. Yalan deyərəm. Bəli, hörmətli tamaşaçılar, oyun başlayır. Türkiyə hücuma keçir. Az qala Burak Yılmaz, Burak Yılmaz. Bəli, Burak Yılmazın zərbəsi və top qapıdadır. Bəli, bəli, bəli. Çox gözəl. Bugün lərdə voleybol üzrə Azərbaycan rabitə komandası Çağrış Kubokunda Krasnodarın Dinamo komandasına səfərdə məğlub oldu. Bildiyiniz kimi o son təmsilçimiz idi. Çağrış Kubokunda, Avro Kuboklarda rabitə bildiyiniz kimi